Salam, hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evimiz çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Həyətinə baxaq bu hissədən. Normal ölçülərdə həyəti var. Bura qaracıdır. Sol tərəfinə baxaq. Kombi aparatı bu hissədə quraşdırılacaq. Ev 4 otaqdan ibarətdir. Evin ilkin qiyməti təyin olunub 95 min manat. Real alıcı qiymətləndirmə olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Solda mətbəxtdir. Əgər sizin də satışda əmlakınız varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edir. Bura bir yataq otağı, uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Bura ikinci yataq otağıdır, iri yataq otağıdır. Sanitar qovşağıdır. Aksesuarlar da quraşdırılıb. Çox yaxşı bir yerdə yerləşir. Üçüncü yataq otağı, iri yataq otağıdır. Bura isə qonaq otağıdır. Geniş qonaq otağı var. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yenidən satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.